Əziz xanımlarımız, məqsədimiz odur ki, biləsiniz ki, Despina Həzə Aslan metrosu yaxınlığında yerləşir. Münasib qiymətə gözəl geyimlər alıb geyinəsiniz. Həm də ki, indi hal-hazırda Despinada paltolar var ki, yəni üst geyimləri var ki, yenə də çox münasib qiymətə. Məsələn, 210 manata, 220 manata. Sən geyindiyin 210 manatadır. Yəni tək bu ilə bu tükün qiyməti demək olar ki, pis heç deyirlər də buna. Bəli, çox bahadır, amma burada çox münasib gördüm. Həm də əlimizi toxunduğumuzda çox xahiş edirəm yaxından göstərəsiniz. Bəzi ucuzdu yəni orijinal olmayan tüklər ki var, xəzlər ki var. Onlar görsən ağac kimi belə cod olurlar. Amma baxın yumşaqlığına, görün necə yumşaqdır. Doğrudan çox gözəl bir modeldir ay xanımlar. Bir baxın. Belə göstərim ki, sanki mən əynimdə geyinmişəm. Sanki mənim əynimdədir. Baxın necə gözəl bir paltodur və yenə də çox münasib qiymətədir. Bu gözəllikləri gəlin siz də öz gözlərinizlə görün. Belə ki, xanımlarımız toya hazırlaşır, ziyafətə hazırlaşır, ad günü var, hər hansı bir qonaqlığa getmək istəyirlər. Getsinlər saç düzümlərini, makyajlarını istədikləri formada etsinlər və nəticədə baxacaqlar ki, əllərində o qədər də ödəniş qalmayıb. Yəni, narahat olmayın. Gedin, bəzənin, düzənin, sonra gəlin Despinaya və istədiyiniz ziyafət paltarını kredit şərtləri ilə yenə də heç bir tələbsiz götürürsüz, geyinirsiz, gedirsiz. Məsələn, bu mənim paltarımdan çıxan etiketdir. Bunun üzərində yazılıb Despina Butik 76 AZN. Aha, bu geyim 76 AZN-dir. Burada 76 manatdır bu. Demək olar ki, Bakıda ilkdir. Bəli, Despina Butik bir ilkə imza atıb və xanımlarımız üçün məsələn, bunun üzərində gördüyünüz qiymət aylarla hissələrə bölünür və tam faizsiz. Məsələn, qiyməti 100 manatdır, bölünür bu 3 aya, 5 aya və xanımlarımızın hər biri geyinirlər, keçinirlər gözəl şəkildə. Doğrudan da Despina rəhbəri ilə təşəkkür edirik ki, yəni hər bir işdə kredit var idi. Amma geyimdə kredit doğrudan da xanımlarımız üçün lazımdır. Buradakı kollektivin, buradakı rəhbərin arzusu odur ki, bütün xanımlarımız gözəl geyinsinlər, heç bir geyimə kənardan baxmasınlar və buyursunlar gəlsinlər Despinaya istədikləri ziyafət geyimini üzərindəki